füyuzatdır demirik. Həyat füyuzata meyildir. Biz də həyata meyil edib bu statların müəllifi Əli bəy Hüseynzadənin timsalında 20-ci əsrin əvvəllərində yaranan mətbu orqanlara nəzər salmaq, müxtəlif jurnalların, dərgilərin tarixçələrini səhifələmək niyyətindəyik. Niyyətin hara, mənzilin ora demiş atalarımız. Nə yaxşı ki, hürriyyət mənzilinə, səadət ünvanına bizi yönləndirən münəvvərlərdən biri məhz Əli bəy Hüseynzadə, yəni Əli Hüseyn Turandır. Ömrü boyu millət üçün yazmaqdan, şanlı ulusumuz üçün çaba göstərməkdən feyz alan Əli bəy Hüseynzadə və onun ən böyük mirası Füyuzat jurnalı bugünkü çırağımızın baş qəhrəmanıdır. Əli bəy Hüseynzadə Salyanda dünyaya gəldi. Kiçik bir məkanda dünyaya gəldi, amma böyük bir türk dünyasının oğlu oldu. Ona görə də tədqiqatçılar çox gözəl qeyd edir ki, Əli bəy Hüseynzadə böyük türk dünyasının mücahidi oldu. Əli bəy jurnalist, publisist, həkim, rəssam. Amma bütün bunların içində Əli bəy təpədən dırnağa türkçü turançı idi. Bax, elə bu türkçü turançı bu konsepsiyanı, bu ideologiyanı təbliğ eləmək üçün füyuzatı yaratdı. Siz gözəl qeyd elədiniz ki, Azərbaycan Xalq Cümhuriyyəti birdən-birə yaranmadı. Cümhuriyyətə gedən yolda füyuzatçıların, füyuzatın və füyuzatçılıq konsepsiyasını füyuzatdan sonra da hətta davam elətdirən mətbu orqanları böyük rol oynadılar. 1906-cı ilin noyabr ayında Əli bəy ilk dəfə olaraq Füyuzat jurnalının çapına nail oldu. Füyuzat işıq üzü gördü. Amma Əli bəy öz ideyalarını, fikirlərini Füyuzatdan əvvəl hələ həyatda, Həyat qəzetində, Həyat meyli Füyuzatdır adlı o gözəl məqaləsində geniş şəkildə şərh edirdi. Rusiyada baş verən hadisələr, çarlıq dönəmində belə deyək də, inqilabların başlaması və Azərbaycanda da o dönəmdə bu düşüncəyə, bu fikrə sahib olan, milli oyanışa sahib olan insanların qəzetlər çıxartması, ki, Həsən bəy Zərdabi ilə başlayan bir marifçilik hərəkatı və burada, necə ki, Azərbaycan mətbuat tarixində satirik jurnal, ilk satirik jurnal əgər Molla Nəsrəddindirsə, Azərbaycanın fikir və düşüncə, milli oyanışın belə deyilir, fikrini konsepsiyalaşdıran ilk dərgi Füyuzat dərgisi idi. Bu Turan yolçusunun ilk addımları Salyandan keçməli. Keçib də onun həyat çeşməsindən dönə-dönə içməliyik. Əli bəyin yaşam illərinə varıb nələri görəcəyik. Mən deyim sizə, siz də ekran qarşısında sanamağa davam edərsiniz. Atası Hüseyn Hüseynzadə, Kazım bəy Hüseynzadənin 4 oğlunun son beşiyi. Anası Xədicə xanımsa, Qafqaz Şeyxülislamı Şeyx Əhmədin qızıydı. Həyat yoldaşını erkən itirmək vardı Hüseyn Hüseynzadənin taleyində. Əlinin atası təhsil almaq üçün oğlanlarını özü ilə götürüb Salyandan gedəcəkdi. Elm Çində də olsa, onun ardınca gedin deyən Peyğəmbər Əfəndimizin tövsiyəsinə əməl edəcəkdi Hüseyn Hüseynzadə. Amma onları Çin yox, Tiflis həyatı gözləyirdi. Tiflisdə Rus gimnaziyası, sonra Peterburqda təhsil həyatı. Ardınca Osmanlı Türkiyəsində hərbi tip məktəbində oxumaq, Turan imzası ilə əsərlər yazmaq, İstanbulda Haydar Paşa hərbi xəstəxanasında dəri zöhrəvi xəstəlikləri kafedrasına assistent təyin olunmaq, 20-ci əsrin əvvəllərində ölkəmizə qayıdıb, Həyat qəzetinin redaktoru kimi fəaliyyət göstərmək. Feilin məstər formasına daha neçə-neçə maqlar və məklər. Feis,
bolluq, rifah, bərəkət mənasını verən Füyuzat sözü Əlbəy Hüseynzadənin təsisçisi və baş redaktoru olduğu jurnalın adına ad edilsin. Bir də başqa cür feyiz almaq var bu həyatda. Ona da məfkurə adamı Əlbəy Hüseynzadənin təbiri ilə desək, saadəti mənəviyyə deyilir. Füyuzatın ətrafında böyük bir turançı nəsli yetişdi. Həsən bəy Səbri Ayvazov, Kırım tatarlarından idi. Əli bəy oradan dəvət eləmişdi. Əhməd Kəmal, Türkiyədə Əli bəyin tələbə yoldaşı olmuşdu, oradan dəvət eləmişdi. Məhəmməd Hadi, Əli bəy onun yaradıcılığını hələ ilk dəfə Həyat qəzetində şeirlərini oxumuşdu, xoşuna gəlmişdi, Hadini dəvət eləmişdi. Və beləliklə, Füyuzat yalnız bir ədəbi məktəbin, romantik ədəbi məktəbinin bünövrəsini qoymadı. Füyuzat həm də böyük turançılıq konsepsiyasının Azərbaycanda yaranmasına, inkişafına geniş bir yol açdı. Və Füyuzatın ətrafında, indi fikir verin, kimlər yox idi? Təbii başda Əli bəy Hüseynzadə, Həsən Səbri Ayvazov, Səid Səlmasi, Abdullah Şaiq, Hüseyin Cavid, Abbas Səhə və bir çox bu romantik ədəbi məktəbin davamçıları. Həm onlar bünövrəni qoydular, həm də bu ideyanı davam elətdirməyə başladılar. Füyuzat dərqisində Əli bəy Hüseynzadə millətə millətin öz kimliyini açdı, öz kimliyini anlattı. Əli bəy Hüseynzadə öz ətrafına topladığı aydın, münəvvər insanlarla onun, belə deyək, bu millətin nə fars olmadığını, nə də daha çox rusa meyil etməməsi gərəkdiyini, özünü dərk etməsi gərəkdiyini öyrədən, anladan və bunu təbliğ edən bir şəxsiyyət idi. Füyuzat jurnalı 1906-1907-ci ildə qısa bir müddət əslində çıxır, 32 nömrəsi çıxır və bu 32 nömrə içərisində millətin özünü, dərkini özünə elə gözəl şəkildə izah edir. Bataqlıqları necə doldurmağın yollarını elə gözəl şəkildə tanıdır xalqına və millətinə və bu mənə elə gəlir ki, oyanışın təməl əsasları konsepsiyalaşmış şəkildə buradan başlayır. Əli bəyə fədai lazımmış. Türk hissiyatlı, İslam etiqadlı və Avropa qiyafəli. Təkcə Əli bəyə deyil, onun ətrafında birləşən füyuzatçılara belə əqidəli, tərəqqiyə meyl eləyən yurddaşlar göydən düşmə olardı. Lakin belə ideyalar göydən düşmürdü. Elmi əsaslarla işlənilir, təkmilləşir, düstur halına gətirilirdi. Nəticəsi isə belə oldu. Türkləşmək, İslamlaşmaq və müasirləşmək. Qısa desək, Azərbaycanlı olmaq. Türkçülük, turançılıq ideologiyasını, konsepsiyasını irəli sürməklə yanaşı, həm də bu ədəbi məktəb Azərbaycan mətbuat tarixinin, Azərbaycan ədəbiyyat tarixinin zənginləşməsinə də böyük bir təkan verdi. Yəni, Füyuzatın ətrafında cəm olan o gənc yazarlar, hətta Hüseyin Cavid tələbə idi. Tələbə ikən o İstanbul Darülfənində oxuyurdu, ədəbiyyat tarix fakültəsində. Bir şeirini göndərmişdi Füyuzata, çap olunmuşdu. Əli bəy çox bəyənmişdi, şeiri çap eləmişdi. Yəni, bir tələbə ikən Füyuzatda hələ Füyuzatla əməkdaşlıq edən Hüseyin Cavid sonradan tək Azərbaycanda deyil, böyük Türk dünyasında bir Hüseyin Cavid kimi tanındı. Bax, bu ədəbi məktəb yəni belə böyük bir istedadları yetişdirdi. Həm də onlar istiqlal mübarizəmizdə də böyük rol oynadılar. Niyə? Çünki füyuzatçılar açıq fikirliliyi, açıq sözçülüyü, böyük Türk dünyasının yaranmasını, bunları təbliğ edirdilər.
Fərq etməz, istər poeziyalarında, istər publisistikalarında, fərq etməz. Məsələn, Əli bəy Hüseynzadənin biz Füzyatdakı yaradıcılığı ilə tanış olanda görürük, Əli bəy burada daha çox publisistika ilə məşğul olub. Burada daha çox bu ideyalarını, bu fikirlərini ədəbi bədii publisistik məqalələrində verib də. Həqiqəti bilmək nə qədər böyük işdirsə, onu dilə gətirmək də bir o qədər zəruridir. Nə yazıq ki, haqqı dilə gətirmək bəzən insanın dili, bəzən də həyatı bahasına başa gəlir. Əli bəyin indi söyləyəcəyim misraları xalq, dövlət yolunda kəfən giyənlərin marşına bənziyir. Ucundadır dilimin həqiqətin böyüyü. Nə qoydular deyəyim, nə kəsdilər dilimi. Sözün doğrusu o şeir ki, ucundadır dilimin həqiqətin böyüyü, nə qoydular deyəyim, nə kəsdilər dilimi ifadəsi ilə əslində bəlkə də çox şey deyə bilərdi, çox şey anlada bilərdi Əli bəy Hüseynzadə. Amma 32 nömrəsindən dayandırılması, kəsilməsi təbii ki, tam olaraq bir çox şeylərin hələ izah edilmədiyi anlamına da gəlir. Amma Əli bəy Hüseynzadə məsələnin elə bir mənəvi yönünü götürmüşdü ki, baxın, o üç əsas ki var ki, onları elə gözəl şəkildə izah etmişdi ki, yəni birinci növbədə bu xalqın, bu millətin öz kimliyini tanıması, hansı millətə aid olduğunu bilməsi, ikinci, İslam mənəviyyatı ilə mənəviyyatlanması, yəni mənəvi dəyərlərdən uzaq bir düşüncəyə sahib deyildi. Azərbaycanı irəli götürmək üçün, onu müasirləşdirmək üçün bir çox konsepsiyalar ortaya qoydular Əli bəy Hüseynzadədən öncə. Baxsaq görəcək, məsələ, Azərbaycanın mənəvi dəyərlərinə önəmsəmədən bu millətə yanaşmaq, türklüyə yanaşmaq mümkün olmadığı ortaya çıxdı əslində Əli bəyə qədərki dönəmdə. Amma Əli bəyin yanaşması ilə, Əli bəy elə bir yanaşma qoydu ki, ortaya həm müasirləşməyi, həm islamlaşmağı, İslam mənəviyyatla mənəviyyatlaşmağı və türk kimliyini bilməyini. Buradan çıxan nəticə fikir, düşüncə dayandı mı, dayanmadı. Nədən? Çünki ondan sonra çıxan qəzetlər, ondan sonra yetişən böyüklər həmin ana fikri bir daha ötəyə daşıdılar, bir qabağa daşıdılar. Bəli, demək olar ki, Əli bəy Hüseynzadə orada, çünki bilirsiniz, Çar Rusiyası füyuzatın çıxmağını, nəşr olmağını dayandırdı. Amma Əli bəy Hüseynzadə sonraki fəaliyyətində, Səadət məktəblərində fəaliyyətində, zaten o fəaliyyətində üzərinə qoyulan bir isim var. Yəni, türklüyü və İslam mənəviyyatını yaydığı üçün, belə deyək, Səadət məktəblərindən də uzaqlaşdırılır. Və beləcə, bəli, Əli bəy Hüseynzadə Azərbaycanda bəlkə də bir çox şeyi söyləyə bilmədi. Amma Azərbaycanda Turanın ideologiyasının əsasını qoydu. Belə deyək, ən böyük Turançıların yetişməsinə və eyni zamanda özü ilə bərabər bir Turançılıq hərəkatının başlanğıcını qoydu. Və bu başlanğıc Türkiyədə də, belə deyək, müəyyən şəkildə aktivləşməyə başladı və Azərbaycanda da bugün görürük ki, davam etməkdədir. Əli bəy Hüseynzadə necə deyirdi? Həyat füyuzatdı demirik, həyat füyuzata meyildi deyirik. Milli İrsi Mədəni Tarix Araşdırmalar Fondu 2005-ci ildə təsis edildikdən sonra Teymur Əhmədovun da məsləhəti ilə biz bir mətbu nəşr təsis etmək fikrindəyik. Və araşdırmalarımızdan belə qənaətə gəldik ki, elə
fondumuzun həm qayəsi, həm məqsədi milli irsimizin, mədəniyyətimizin, tariximizin araşdırılmasıdır, təbliğ edilməsidir. Və əsas amalımız vətənimizə, millətimizə, dövlətimizə faydalı olmaqdır. Bunun üçün də biz araşdırmalar apardıqdan sonra belə qənaətə gəldik ki, 1906-1907-ci illərdə 32 nömrəsi işıq gücü görmüş Füruzat jurnalını biz yenidən təsis edək. Təzə həyat, irşad, yeni füruzat, tərəqqi, şəlalə və başqa mətbu orqanlarında da Əlibəy Hüseynzadə və onun qələmdaşlarının fikirləri inkişaf etdirilirdi. Onun məfkurəsi məmləkətimizin sınırlarını, hüdudlarını tədricən aşır, Türkiyə, İran kimi ölkələrə də yayılırdı. Füruzat həm də dünya klassiklərinə müraciət elədi. Məsələn, Əli bəyin özünün orada silsilə şəklində çap olunmuş məqalələri Tolstoyçuluq nədir? Tolstoy kimdir? Bax, bu silsilə şəklində çap olunan bu məqalələr Rus ədəbiyyatının böyük bir yazarının kimliyini Azərbaycan oxucusuna aşılayırdı. Və o cümlədən digər orada Alman filosofları haqqında da, digər filosofların yaradıcılığı haqqında da geniş məlumatlar verilir. Cəmi bir il fəaliyyətdə olan jurnal həm publisistikamızda, həm ədəbiyyatımızda, həm də milli məfkurəmizdə böyük iz qoydu. Fələk birini dağıdan da, birini də qurar. Füruzat bir illik nəşr olunduğu dönəmdən sonra yeni dərgilər, qəzetlər üçün nəfəslik rolunu oynadı. 70 illik Sovet dönəmindən sonra yenə fikir babalarımızın ideyaları bir yerdə dayanmadı. Daim intiqalda bulundu. Günlər yerini aylara verdi, aylarsa illərə. Yenə Füruzat jurnalı işıq özü gördü. Həm də qaldığı yerdən davam eləmək şərti ilə. 100 ildən sonra, 2007-ci ildə 33-cü nömrəsi ilə yenidən oxucularına qovuşdu. ildəki Füruzat jurnalı yenidən nəşr olunur. Yenidən izləyicilərinə feyiz və nailiyyət diləyir. Yarımçıq qalan işləri davam eləyir bu dərgi. Bu, ondan xəbər verir ki, Əlibəy Hüseynzadə Turan bu gün də yazır, yaradır. Xalqına, millətinə əvəzsiz xidmətdə, misilsiz xidmətdə bulunur. Bu, həm də ona işarədir ki, Turana gedən yol Füruzatdan keçir. Füruzat Ədəbi Məktəbi yarandı, çox təəssüflər ki, cəmi bir il yaşadı. 1907-ci ilin noyabrında da Füruzat bağlanmağa məcbur oldu. Və hətta bu haqda Əlibəy Hüseynzadə əvvəlki saylarında da məlumat verir. Amma füruzatçılıq bağlanmadı. Bax, füruzatçıların böyüklüyü bunda oldu ki, Füruzat bağlandı, amma füruzatın, füruzatçıların irəli sürdüyü konsepsiya, ortalığa qoyduqları o konsepsiya, o ideyaya bağlanmadı. İndi bunları kimlər davam elədi? Yeni füruzat, şəlalə, iqbal, irşad, yeni iqbal, açıq söz, istiqlal və s. qəzetlərimiz, jurnallarımız Füruzat Ədəbi Məktəbinin davamçıları oldu. Və beləliklə ölkəmizdə bu ədəbi məktəbin, bayaq qeyd elədiyim kimi, yalnız Azərbaycanda yox, böyük türk dünyasında, Turan dünyasında tanınan Cavid kimi, Hadi kimi, Əli bəy Hüseynzadə kimi yazarları yetişdi. Daim Qarabağ mövzusu ilə qəlblərimizdə tutuşan yaralara məlhəm oldu Füruzat. Bu jurnalı vərəqləyən yurddaşlarımızın könüllərində vətən sevdası yenidən körükləndi. Füruzat və füruzatçıların sayəsində düşmənə nifrət kükrədik, dosta məhəbbət. Təbriz eşqi güneyli-quzeyli vətəndaşlarımızın əbədi muradı olduğu müddətcə Füruzat da lüzumlu və gərəkli olacaq. O zaman bu jurnalı ərsiyə gətirənləri, Milli İrsi Mədəni Tarixi Araşdırmalar Fondunun bu yöndə olan zəhmətini qeyd etməyə dəyər.
bugün bir çox ziyalılarımızın füyuzatda qələm çalması, yəni əsrin əvvəllərində Azərbaycanın ən belə deyək üfüqü, ziyası geniş olan evladları yazı yazırdılarsa, məqalələr yazırdılarsa, çox sevindirici haldır ki, bugün də füyuzatda çox dəyərli akademiklərimiz, professorlarımız və millətimizin aydınlanmasını istəyən insanlarımız bugün də füyuzatda qələm çalırlar, insanlara maarifləndirməyə səsləyirlər. Füyuzat Azərbaycanımızın və eyni zamanda bütün Türk dünyasının qədərində inanıram ki, yeni füyuzat olaraq da mühim rol oynayacaq, əhəmiyyətli işlər görəcək. Bu ildə füyuzatımızın 15 ili tamam olur, 15 illi idi. Və bu 15 il içərisində füyuzat mənəvi dəyərlərimizi, insanları haqq və həqiqətə çağırdı, gözəlliyə çağırdı, vətən sevgisinə çağırdı, millət sevgisinə çağırdı. Və mən deyərdim ki, zəfərdə Azərbaycan ordusunun Qarabağda ermənilərə qarşı zəfərində xalqın oyanışında böyük rol oynadı. Ümumiyyətlə, fondumuzun öz nizamlarına məqsədlərinə uyğun olaraq biz həm də 100 il sonra həm füyuzat jurnalı bərpa etmişik, həm də 2012-ci ildə Azərbaycan ilk qadın mətbu orqanı olan İşıq qəzetini yenidən bərpa etmişik. Əslində, o fondumuzun da hədəfi budur ki, biz milli irsimizi unutmamalıyıq, unutturmamalıyıq. Mədəniyyətimizi, tariximizi araşdırılmasına hər cürə köməklik edirik. Və bugün bilirsiniz ki, bu il füyuzatın artıq ikinci dəfə nəşrə başlamasından 15 il keçir. Və Mümtaz Fondu olaraq biz 15 ildir ki, füyuzat jurnalını ayaqda saxladığımız üçün bir qürur hissi keçirdik və bunu özümüzə bir vətəndaşlıq borcu bilirik. Və bundan sonra da yenə də həmin xəttimiz davam edir, fondumuzun nizamnaməsinə uyğun olaraq. Çünki nizamnaməmiz çox dolğun və qəti şəkildə öz konsepsiyasını elan etmişdi və sözsüz ki, amalımız millətimizə, dövlətimizə faydalı olmaqdır. Amalını əldə bayraq tutaraq füyuzatın nəşrini davam etdirəcək. Atalarımız necə də yerində deyib, əziz izləyicilər. Ad adamı bəzəməz, adam adı bəziyər. Bu atalar sözünü lap bugünkü birlişimizin qəhrəmanı Əli bəy Hüseynzadəyə yaraşdırdım. Bizə isə adı və adamlığı ilə ucalarda dayanan Əli Hüseyn Turana bu sözləri demək düşər. Məqamın və məramın mübarək. Bugün Füyuzat jurnalının timsalında Azərbaycan ictimai fikrinin tarixinə çıraq tutduq. Çıraq tutduq ki, çırağımız öləziməsin.